Açıldı, kırmızı açıldı. Açıldı. Uğurlu olsun. Sabahınız hayırlı olsun. Bir daha zahmet olmasa denin gözdesinde aeroporta 20 dakikadan sonra denen çıkacağım. Yakışı. Denen ki yani gitmesin. Aeroporta gidip orada hele bir 30-40 dakikada gözleyeceğim de yani orada olmalı. Ben bir yani hiç olmasa 3-4 saat yaptım. Sabahınız hayırlı olsun. Sübh namazınız, kim namaz kılırsa hal hazırda. Bütün namaz ehlinin, İslam'ın, bütün Müslümanların namazın, namazını Allah'tan arz edirəm, kabul etsin. Allah ədalətsiz insanların bu günləri heç olmasa daxilindəki şeytan ruhlarına heç olmasa bir balaca necə deyim bir ədalətli sözlər geçsin. O ruh o şeytanları da yavaş yavaş bunların daxilindən çıxarda bu çıxsınlar geçsinlər bunlar da geçsinlər biri geçsin pensiyasına biri geçsin nə bilim geçsin öz işinə məşğul olsun biri geçsin bir vəzifəsini tutsun 5 dənə vəzifəni tutub gəlib Ağsaqqallı Şurasının sədrinin vəzifəsini tutmasın. Nəsə əziz dostlar, sabahınız xeyir olsun. Mən indi hal-hazırda canlı yayımla bir jurnalist var, onunla indi hal-hazırda görüntülü. O mənə suallar vermişdi, onunla bağlı açıqlamaları verməliyəm. Özdə onun çox maraqlı insandır ki, çox maraqlı jurnalistdir. İndi deyil jurnalistdir, indi görək nə olur. Ben indi onunla qoşulacağım, müsahibəm verəcəm, gördüyümüz işlərlə var və bir də maraqlı burada söhbətlər edəcəyik. 15 dəqiqənin içində xahiş edirəm, bəyənən bəyənsin, dəstək verən dəstək versin. Ərzəsi olanlar ərzə yolluyur. 2 gündən bir, məsəl üçün, deyir mənim işimə baxmırlar, baxmırlar. Əgər imkanları varsa, yəni, mən məcburi köçkünlərə da müraciət etmirəm. Çünki keçmiş köçkünlərə müraciət edirəm ki, yazmağınıza davam edin, tənqidi fikirləriniz varsa yazın, təhqir etməyin. Hətta birisi nədir, ədalətsiz bəzi məmurların səhlənkarlığından yaranan problemlərə görə bizi niyə söyürsünüz ki, yolumuzdan döndərsiniz, düz gedirmi? Yəni, demək istəyirəm ki, dostlar, yəni, biz yolumuzdan da gedirik, hal-hazırda da elə edirik ki, biz kimlərəsə görə söyləməliyik, nəyəsə. Tənqidi yazın, tənqidi fikirlərinizi yazın, ərzənizi yazın, biz ərzənləri götürəcəm və mənim gördüyüm işlərlə bağlı göstərəcəm də nəyin şey. Və ən əsası da, burada müraciət edirəm Azərbaycan Respublikasının Prezident Aparatının deməli, vətəndaşların müraciəti, şikayət və müraciəti problemini belə bir şöbənin müdürü Süleyman İsmailov, hörmətli Süleyman müəllimə müraciət edirəm. Hörmətli Süleyman müəllimdən çox xahiş edirəm ki, mənim Cənab Prezident Ali Baş Komandan İlham Heydaroğlu Əliyevin adını ünvanladığım ərzəni nəzarət altına götürəsiniz, bizə də daydaylıq eləyəsiniz. Yəni, bizə əminliyi eləyəsiniz. Biz sizə əmi kimi görürük. Bizim yazdığımız ərzələr bizim, mənim şəxsən problemim deyil. Mən öz problemimdən ötəri sizin adınızdan hərəkət eləyənlərin onlar kimi hərəkət eləsə, mənim də qalim bagenim olar, maşinim olar, pulum olar. Amma mənim bilirəm ki, mən ulandır İdar Əliyevin yolundan, ədalətli yolundan, ədalətsizlik olmamalıdır ədalətli yolundan, o yolundan, o şuardan gedirəm. Amma bunlar mənim daim biri deyir, filan yerdədir, filan yerdədir. Biz də indi neyiniyə, biz ərzəni yazıb gedək onlara verək ki, Allah sən zanımını daim yollamışıq da bunu nəzarətə görsün. Qırmızı pesat vursunlar üstün. Bir dənə qırmızı pesat. Qırmızı pesat vurulanda nəzarətdədir, söz yazılır ona, ondan sonra öz işlərini görülür. Ancaq öz mənafiyyələrinin özləri üçün. Yəni, Süleyman müəllimdən bir əminlik qayğısını gözləyirik. Bizim problemlərimizin qaldırdığımız ərzələrin, məsəl üçün Azərbaycan Respublikasının Nazirlər Kabinetində olan ərzələrim aradasa bir meşoğa yaxın. Yəni, burada bizim nə qədər ərzə var, görsədəcəm axırdan mısın, şəkilini çəkəcəm, paylaşacağım, görəcəksiniz. Baba burada. Ərzələrindən, bütün qurumlardan aldığımız cavablardır və apardım, yəni bu bilsə nə ilədir. Cənab Prezident Ali Baş Komandan İlham Heydaroğlu Əliyevin çıxışlarında qeyd etdiyi ictimai nəzarətin, aktiv olmağın, bizim həqiqətən də problemli yerlərimizdə biz gedirsən, problemli yeri düzəltməkdən ötə çalışırsan, deyirlər marağın nədir. Sən haradan qidalarsan, sən nə bilim rüşvət alırsan, nə bilim sən bunu eləyirsən, yaqın bu pulla eləyir, kimdənsə pul alır. Ay qardaş, 280 nəfər adamın problemin həll eləməkdən ötəri, mən ümumi ərzə gətirəndə hərəsindən 5000 pul alıram mı? Gözdə yataqanada yaşayanlar. Problemin nədir? Probleminə baxın. Azərsu Səhəmdar Cəmiyyətinə
keçmiş sədri əslən Cəbrayıldan olan evimiz obamız Cəbrayıldan olan Qorxmaz Hüseynovun adına verdiyimiz yataqxanada nəyinə bağlı? Sanitar qovşağının və ümumi hamam otaqlarının təmirlə bağlı, onun içərisində ümumi hamam otağının qurulanda Azərqazı da dəvət edərdilər. Yəni onları belə də yəni dəstək durmağın, yəni onların işi idi, eləməli idi. Prosto neçə illərdə eləməmişdilər, onu yazıblar, kağız üzərində yemişdilər. Ondan sonra ölkəmizin ali rəhbərliyinin qəti mövqeyi, qəti siyasiyyəti qarşısında onlar özə hamısını bir-birini inirlər. Hamısı bir-bir burunlarından gəlir. Köçkünün haqqına girən əllər kəsilir. Bu Öndər Heydər Əliyevin dair sözləridir. Yəni, indi qeyd etmək istəyirəm ki, bir burada müraciət edirəm, məni dəyər verən, mənə hörmət qoyan bir insanlara müraciət etmək istəyirəm. Əgər məni bir nəfər görüb, məni izləyirsə, bir nəfər görüb məni izləyirsə, bununla bağlı xahiş edirəm, köməkliyi etsinlər, dəstək tutsunlar. Biz də əlimizdən gələn dəstəyi də verəcək. Deməli, bir nəfər ziyalı bir insan var. Əlaqə nömrəsini verəcəm inşallah. Bir az zəhmət olmasa, o müəllimin əlaqə nömrəsini yazın da, zəhmət olmasa. Maşını dedin, gətsin bunu. Olur. Əlaqə nömrəsi gəlir. Deməli, bu insanın iki dənə övladı ekiz. Haradasa 8-ci sinifdə oxuyurlar. Abşeron rayonunda qeydiyyatdadırlar, 5 nömrəli məktəbdə oxuyurlar. Deməli, ailənin qız övladı, iki ekizlərdir. İkisi də eyni sinifdə oxuyurlar, 8-ci sinifdə, 5 nömrəli məktəbdə. Deməli, onların soyadlarını öyrənib deyəcəm. Atanın durumunu qeyd edirəm. İki övladın bu yaxınlarda, qov mən elə əsasla burada müraciət edirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin rəhbərliyində eləşən şöbə müdürlərinə, hamıya, orada eləşənlərə, elmə, təhsilə qarşılarına məqsəd qoyaraq ki, ancaq ilə rap almaq, Azərbaycan gəncliyini qoymamaq, sabahsızlıq olsun. Yəni, Təhsil Nazirliyindən də müraciət edirəm, mənim qeyd etdiyim adlarımı da qeyd etmirəm, ancaq şəxsən nazirimizə müraciət edirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə görək, dəstək duracaq mı? Buna görə gedək şovmenlərə, gedək YouTube-da çəkək, hamısın hər şeyi çəkək ortalığa, cəmatın yaşayışını qoymaq elə bilirsiniz, yaxşıdır mı? Hə? Elə bilirsiniz, yaxşıdır mı? Yaxşı deyil. Məsələn, sosial şəbəkədə qazimizlə bağlı yayılan paylaşmanın mən onu gördüm, sadəcə onlara o görüntünü necə o formada aldılar, onu verdilər sosial şəbəkə. İndi bilmirəm, o nə qədər neçə saatlıq çıxış olubdur ki, orada o yaranıbdır. Biz də birə deməyibdir ki, ona nəsə olubdur ki, söz gedib, sual verilib. Əgər bu ümumi çəkiliş varsa, olsaydı, baxardı. Yoxsa bu deməli, MFR-ın Sosial Müdafiə Nazirliyi dərhal oradan mətbuat xidmətinin rəhbərliyi məlumat yazdı ki, bu qazimizə 4 dənə İri buynuzlu heyvan verilib, iri buynuzlu, bilirsiniz nə deməkdir iri buynuzlu? Xırda buynuzlu qoyun keçi deməkdir, iri buynuzlu heyvan gedir iynə, kamış, dana, eləmi? 4 dənə, 4 dənə. Və onu 400 kiloda onun yemin veriblər. Harca 200, aprel ayında, indi nə aydı? Sentyabr, eləmi? Oktyabr, 2 ay, 3 ay bundan qabaq. İndi bu qazi qardaşımızın bəli, xəstəliklə bağlı onun yaralanıbdır. Bizim qardaşımız da onu biz qorumalıyıq, bizim borcumuzdur. Ancaq, sosial şəbəkə vasitəsilə dərhal buna reaksiya verərlər, indi bunu yara. Bunu dövləti qurumu, gördünə mətbuat, dövlətin mətbuat xidmətinin, deməli, Azərbaycan Respublikasının Əmək Bəyanı Sosial Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri, deməli, məlumat verir, açıqlama verir və qeyd edir ki, buna verilib. Hə qardaş, mən hələ indiyənə kimi bizim bu şərəfli, müzəffər, hə qardaş, dünyanın brilliantı olan Azərbaycan dövlətinin heç adi nətər deyim, bir dənə nətər qeyd edim, heç keçisi də bizə verilməyibdir. Başa düşürsünüz, mənim yoxdur. Amma vətən dövlətə yönəcür işləyirik. Bunlar isə alırlar, gəldim, narazı qalırlar. 2019-cu ildə Qarabağ qazilərimizlə bağlı problemləri qaynaqlandırıb, dediyim, apardı məni elədilər Röbiyyənin Abdullayevin adamı. Ə, qardaş, adamı deyiləm axı, adamı olsaydım yandımazdı axı mən. İndi
Hemen o epizodları genel beri yaradığı bizim de psikoloji cihette bizim hemen insanlara karşı esassız danıştıklarına göre adaletsiz danışırlar. Deyinsin hep bu olup olmayıpsa desin. Ama insanlar var. Kol çekirler, hiç bilmirler neye kol çekirler. Yani böyle insanları biz korumalıyız. Esasında devleti kurumlarda koruyor ve eliyor. Eliyip de evinizde yarım çıkan. Şimdi ondan istifade eden pul bağlayanlara demesin. Bir hanım 5000 mana pul verdi. Allah canınıza verirsin. Ne bileyim de 10.000 bir gelip deyken ya da davam edilir o geçsin. Tek geçsin. Ancak sual veririm. Şimdi ben hemen insanlara sual veririm. Devletimiz bizim gazilerimizle bağlı ne lazımsa yüksek seviyede edir. Yaşat fondu var. Yaranıp bununla bağlı. Müraciət forması var. Müraciət formasını etmək lazımdır. Onu indi mən durum burada qışqırım, bağırım, yedim nəsə alım mı? Yox, olmaz. Yəni bunlar hərəkət qaydasına bunu nəyə belə şitib və pullar yığdılar deyirlər. Ə qardaş, toy eləyirsiniz. Bir dənə hayhuy eləyirlər, bir dənə hayhuy eləyirlər, bir iki üç nəfər yığıldı, getdilər. İndi başlayacaq çürüməyimiz. Mən dövlətə gəyin görüm, neynəmisiniz? Bax çıxardı mənim ki, bu deyə məruz eləyək xalqa. Harda nə deyə? Mən eləyəm. 10 dəqiqə vaxtım var, gedirəm aeroporta. Bax, qardaş. Buradan antisəb, sosial şəbəkədə. Bu nədir? Müqəddəs Quran. Sadəcə olaraq, bax, belə bir, bunu özüm yaratmışam. Burada nə var? Bu duzdur. Müqəddəs bir duz. Duz müqəddəs bir nimətdir. Bu isə dağlardan gələn yarpız. Buradadır, bizim tariximizdir. Maşallah. Bu da gördüyünüz bizim naxışdır, bizim. Bu ne özüm dikmişəm. Quranımız da içində. Və içində də daş. Bu daş qızıl daşdır. Bizim xalqımızın durduğu yer qızıl. Xalqımız qızıldan da ne, yani var, nətə deyim, qızıldan da üstün belə gözəlliyə, gözəlliyi var xalqımızın. Bak belə. Bak buradan xalqımızın, müqəddəs Allahımızın bizə bəxş elədiyi, bak bu gördüyünüz daş. Gözəl daş. Müqəddəs Quran və bir də Azərbaycan Konstitusiyasının üstün bağlatdırıb, bak bizlərə belə şey göstərmirlər. Gərək, mən bunun özüm bağlı, Azərbaycan Respublikasının Konstitusiyası. Baxın, 1995, 95, 2002, 2009, 2016-cı illəri seçkilərində, bax, burada. And içirəm ki, mən nə edirəm, düz deyirəm, ədalətli olacaq, nə etmişəm, hamısını açıqlayacağım. Mən burdan deyirəm ki, bax, bizim Asaqqallar Şurasının sədrində, bax, debata çağırıram, Eldar Quliyevi. Onu da çağıracağım. O da gelsin and içsin. Kim gelir benden kaba and içeyin. Ne var danışağın. Ne yetmişi onu edeyin. Danışağı görse de. Söymeyle yok. Tekrinle yok. İndi ben keçirəm. Yani Azərbaycan Respublikası Prezident Administrasiyasının qeyd etdiyim Süleyman müəllimlə. Xahiş edirəm ki. Əmrinizdən. Xahiş edirəm ki. Bizə də daydaylıq eləsinlər. Başına dön. Bizim müraciətlərimizi nəzarətə götürsünlər. Heç olmasa 30-unun heç olmasa ikisini götürün. Görəcəksiniz ki, heç olmasa nəticəsini görək də, mən görüm. Heç olmasa bir sağ ol deyən olsun. Nə olar ki, sağ ol deyəndə? Elə məni zərbə vurub söydürməyə, təhqir etmək, mən maqsud eləmək, və hə, biz maqsud ola bilərik. Biz Heydər Əliyevik. Biz Heydər Əliyevçiyik. Və bizim genimiz qanımızda da Allahına qurban olur. Anın içirəm, bax, getdiyimiz konstitusiyamız, Quranımız, daşımız. Tam doğru, şəffaf, ədalətli şəkildə. Nə var düzgün, deyəcəm. Kimdə debata Eldar müəllimi də çağırıram. Azər İttifaqın keçmiş sədrin. Ondan sonra Füzuli rayon icra hakimiyyətinin başçısı Alaliyevi də dəvət edirəm debata gəlsinlər. Də çıxın mediada nə olar ki? Asaqqal dövsüyüz. Demirsiniz asaqqal. Heç olmasa bizdə dinləyin asaqqallara sual verək. Asaqqallar bizə sual versin ki, valla sən kimsən bizdə deyək biz buyuruq. Belə olubdur. Nə indi harada böyümüşü Eldar Quliyev. Bəs Asaqqallar Şurasının həmdə sədri doğru. Ya qardaş gətirirlər, qoyurlar, yedirlər. Sosial şəbəkədə bunlarda da ne deyirlər əhəmiyyət verməyin. Əhəmiyyət verməyin bizə. Biz yalan danışırıq. Bunların heç nəyi yoxdur, bunlar heç nə eləməyiblər. 1995-98-ci illərdə bunlar nələr eləyiblər gözlərimizin qabağında yalandır. Məndə yalan zat yoxdur. Hal şahidlər var, bu boyda millət var.
Və mənim onlara verəcəyim suallar var. Çıxsınlar, bax deyilsinlər. Bizi elə aparıb nəyinəsə cəzalandırmaq lazımdır. Debata bu üçünə gəlsinlər. Gözləyirəm, köçkün blogi. Bayram Aziyyə. Məsələn, buradan müraciət edirəm Azərbaycan Respublikasının Prezident Administrasiyasına və ikinci təcili telegramamı vurmuşam. Hələ ki, bir zəng yoxdur. Hələ ki, indi fikir verirəm ki, yəni verdiyim telegrama budur. Azərbaycan Respublikasının Prezidentinin və birinci vice prezidentinin köməkçisi, hörmətli Ələkbərov Anar sahib oğluna, hörmətli Anar müəllimdən xahiş etmişəm ki, məni təcili qəbul etsin, təcili olaraq mənə qəbul etsin. Təcili olaraq deyəndə məni elə yox, elə belə də qəbul edir, bax belə görüntülü. Mən də Anar müəllimlə, bir şəxsən Anar müəllimə mənim verəcəyim məlumat dövlət sirridir. Yəni mən onu Anar müəllimə deməliyəm ki, Anar müəllim bunu yaxın ki, qiymətləndirib və aidiyyətli tədbir görmək üçün və hörmətli prezidentimizə və birinci vice prezidentimizə məruzə edəcək. Təcili olaraq məruzə edəcək və işlərimizi davam edəcəyimizdə. Dəstək olacaq dövlətimiz. Ölkə rəhbərimizin ictimai nəzarətdən aktiv olmaq o deməkdir. Ölkə bəziləri deyir ki, sözdə deyibdir. Elə deyil. Onları elə başa düşməsinlər. Onları elə bilməsinlər ki, onların yırtıcı faşizm ideologiyası bizi məhv edəcək. Yox, onların mənəvi babaları da bir elə fikirləşməsin ki, o prezident olacaq ya da nə bir Türkiyənin liderinin yanında duracaq. O da elə deyil. Ağsaqqallar Şurasının sədri də bilməlidir ki, Ağsaqqallar Şurasının sədrinin layiq deyil. İstefa verir ki, o birisi işlərlə məşğul. Deputatlıq işinizdə məşğul. Yəni, mən bilir, arxanız da varsa gəlin vurun, öldürün, öldü elə. Və məni kim öldürə bilər? Ali Baş Komandan Müzəffər Azərbaycan xalqının qurduğu dövlətdir. Kim öldürə bilər məni? Kimə nə eləmişəm ki? Nə var dövlətə deymişəm, indi xalqıma da, cəmaatımıza da, məcburi köşkünlərə də deyəcəm. Harada səhv eləmişəm, səhvimi deyəcəm, orada yazacaqlar, mən də düzəldəcəm. Adət üzrə qurumlarda mənə dəstək duracaqlar, bizə adam kimi yolumuzu gedəcəyik inşallah. Adam kimi. Yəni orada insan kimi getmək lazımdır. Ədalətli yolda getmək çətin məsələdir. Mərkəz, Milli Məclis deputatlığına namizəd olanı Mərkəzi Seçki Komissiyasının ünvanladığı fakt əsasında video görüntünə şikayətlərimizi deməli, bunu oxuyanda damı rəyə sıxılır. Katibliyi müdür İlqar Əlizadə, yəni imzalarına baxaq. Ulan İlqar Əlizadənin imzası yenidir. Mən kompüterini, yəni kompüterdən çəkilən imzalara mən inanmıram. Qələmlə, qələm. Karandaş qələm. Mən onlara inanmıram. Kompüterdən nələr fıstırıq edirlər. Deməli, bax, gördünüz Mərkəz Seçki Komissiyasının deməsini. Ya, heç olmasa, məşrubatda belə bir kino var, olmasın, bu olsun. Deyə, Məşədi, sənin deyir 5000-in cəhənnəm. Mənim bir abbasım, mən bu boyda cəmaatın içində borca girdim, getdim. Azərbaycan Mərkəz Seçki Komissiyasının ədalətinə inandım. Dedim, yaxın ədalət deyir, hər yer sistem, kompüter. Fizolur ayında bu boyda ədalətsizlik oldu 2019-cu ildə. Ha, qardaş, seçki məntəqəsinə girməyən bir adam orada olmaya-olmaya bir saatin içində yeşiklər doldu. Kimi seçdi? Hə, seçdi. Niyə seçdi? Mən orada deputat olmağa getməmişdim. Amma getdikcə ora vəsait xərcləmək lazımdır. Bakıdan ora, yataqxaniyadan get, Füzuliyə deputatlığa namizəd. Alaliyevin qurduğu Füzuli piramidası. Füzuli rayonunun adında piramida qurubdur. Orada indi yavaş-yavaş buraxır özü. Piramida yavaş-yavaş açılıbdır. Görünələrlər. Deputatlıqa namizəd yataqxanada Bayram Aziyev gedir Füzuli rayonunda deputatlıqa namizəd Füzuli rayonunun ərazisində olan kətlər və orada Horadiş şəhəri və oradakı və Bakıda məcburi köçkün bəzi yerlərdə qalanların Bakı şəhərinin mərkəzində yaşayanlar Füzulinin 84-dən verənməz. Ağzəbədir Füzulinin namizədinə səs verə bilər. Bizim Aqil Abbasa, Milli Məclisin deputatı. İnşallah sabah gedəcəm yanına. Daim də öyrə. Gedək görək bizə dayı eləyəcəklər. Dayı demək ki, öyrə bizə pul versin, maaşım versin. Dayı, əmi o deməkdir ki, bizə dəyərli söz desin, dəyərli məsləhət versin. Bizim onlara qarşı dediyimiz o təmiz məlumatları bizim qarşımıza yalan kimi göstərməsin, düzgünlük göstərsin. Biz onlara deyək ki, başımızın tazı əmilərimiz, daylarımız. Yoxsa öz doğmalarına dayılıq edirlər. Bizə də deyirlər sizin əmininizi, dayınızı bizim ərizələrini zırıllar atırlar ayına baxan yoxdur. Bu ərizələri də nəyə görə mən işlərimizi görmüşəm. O, burada al-hazırda gəl baxıram.
buradan müraciət edirəm. Bax, mənim bir ərzəmin telegramamın təzili deyim. 2 manat 80 qəpik birdi. Təsəvvür edin. 20 manat 10 qəpik. Mən özümə görə vurmamışam. Mən hörmətli Süleyman İsmailova müraciət edirəm. Prezident aparatına gene müraciət edirəm. 20 manat 10 qəpik. Mən telegrama vururam. Oxumaq, onu oxuyub baxmaq lazımdır ki, mən nə yazıram? Mən nə deyirəm? Biz bunu kompüterdən birini gördük. O mənim ürəyimdən gələn sözlər idi. Yazmışdım və fəxr edirəm mən. Ali Baş Komandanın zəfərlə bağlı mənim yazdığım xalqın, müzəffər xalqının birliyinə yaranan dəmir yumruqla bağlı mən yazmışdım. Onu sosial şəbəkədə paylaşdım, mənə də xoş gəldi. Mənim ünvanım Binə Qədir Rayonunda yazılıb oraya yazsam bağlı. Və mən gözlədim, getdi qeydiyyatım. Prezident Administrasiyasının saytında mənim cənab Prezident Ali Baş Komandana və Şanlı Azərbaycanın xalqına və müzəffər ordumuza ünvanladığım təbrikməkdir bu. Sosial şəbəkədə gözəl o çıxarılmışdı Bayram Aziyevdən. Belə yazan kimi o çıxır. Və mənim orada ünvanım mən yazıram, orada qeyd, blankı doldurursan, doldurursan sonra saytda yazırsan. Orada yazıram ki, Binə Qədir Rayonu Ceyhan Hacı Bəyin Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası otaq 309. Ona kimi yazıram. Füzuli rayonundan şəhərindən məcburi köşə. Oraya yazırlar ki, Füzuli şəhər sakini Yasamal rayonu. İndi mən Binə Qədirdə yaşayıram, yoxsa Yasamalda. Mən düzgün ünvan göstərmək lazımdır. Və burada hamısı bir-bir göstərəcəm ki, indi yox ha, yavaş-yavaş. Təhsil Nazirliyimizdən xahiş edirəm ki, 2 ekiz uşaq, 8-ci sinif şagirdidir. Haradan gəldik, hara bir də girdik. Atasının əlaqə nömrəsini qeyd edirəm burada. 070-221-32-67. Ata 3 günə məktəb açılacaq, övladların heç nəyə yox. Nə dəftəri var, nə qələmi var. Ümumi məbləğ təxminən hesablamışam onların məktəbli formasına kimi. Nə bilim, dəftərin, qələmin 250-300 manata ehtiyac var. 300 manata əgər olmasa, ata da ziyalı insan nəyə? Yedi bər qapı döyəndə öyle. Elə belə söhbət edir, mənə sızıbdır, mən də onu demişəm, sonra da düşünmüşəm dağınıza. Mən məsəl üçün köməklik dəstək dururam 30 manata. Belə yox, 5000 verən xanımlardadır. Allah canımı sağ eləsin. Siz də dəstək dura bilərsiniz. Bax, bu 2 dənə uşağın formaya salıb məktəbə yollama. 3 gündən sonra məktəb açılır. Zirvə idman klubu. Harada hal-hazırda Abşeranın Xırdalan şəhərində yerləşir. Bavaranın o af sentrə, af orada yerləşən parkın daxilində olan zirvənin idman klubuna rəhbərliyinə prezidentə müraciət edirəm. Sizin zirvə idman klubunda bizim o 8-ci sinifdə oxuyan 2 uşağın bacısı, yəni bacı qız, cido məktəbinə gəlirdi. Cido dərsinə gəlirdi. İndi gələ bilmir, yoxdur. Biz baxmırlar ki, oradakı bizim bir tələbə qız uşaq gəlirdi. Cidoya yox. Cidoya yox. O uşaq gəlmir. Hanı? Maraqlanan, niyə maraqlanmırsınız ki? İdmansı hara getdi? Və gördünüz, cənab Prezident Ali Baş Komandan İdmanla bağlı çıxışında nə dedi? İdmanımızı faşizm ideologiyasından sızan, nə bilim ki, həşəratlar idmanımızı məhv edilir, gənclərimiz başqa istiqamətə, onunla da bağlı işlər gecək. Bu aliyyə dəstək durmaq lazımdır. Kim də bu aliyyə dəstək dursa, elə bilərəm ki, mənə dünyaları bəxş edibdir həmən insan. Deyərəm, Allah sənin ölənlərə rəhmət eləsin. Allah sənin ölənlərə rəhmət eləsin ki, sənin kimi daxilində şeytan olmayan bir Azərbaycanlı vətəndaş var, maşallah olsun, çox da onlar, milyonlarla, sadəcə olaraq. Bax, 2 ekiz, deyim də, bazı qardaş 8-ci sinif, eyni sinifdə 5 nömrəli məktəbdə Xırdalan şəhərində yerləşir. Orada oxuyurlar, ata qalır başqa yerdə, evlərini kiraya vermədiyinə görə dayısının bir 20-30 kvadratlıq evində 11 nəfərlə məcburiyyət qarşısında orada yaşayır. Ata da başqa yerdə. Məcburda iş yox, biz yox. Ata da ki, elm savadlı insana stomatolog olur. Bax. Yəni, dəhşətli bir faciəli döyür. Bu, asılası bir şeydir, asılacaq.
Bu ailəyə dəstək durmaq lazımdır. Məktəbə yola salmaq lazımdır. Təhsil nazirimiz Emin müəllimdən xahiş edirəm. Orada əməkdaşlar, arkadaş görə bu boyda bu adlar çəkdiyim insanlar 300 manatlıq 070-221-32-67 kartı, zaten pul zaten hələ verdi yoxdur. Gəlir, iki uşaq gelir hansı yerə desəniz ora, geyinirlər, çıxırlar hesabatı gəlirsin qabağınıza, siz də ödəniş edirsiniz, biz də deyirik ki, Allah dədəbə rəhmət eləsin, Allah yolunu sədaqət eləsin. Mərdim azarlardan uzaq olasın. Alqışlayırıq da sən, görün var mı? 070-221-32-67 atanın nömrəsidir. Zəng edin, ekiz uşaqları məktəbə yollayın. 3 gündən sonra hamının balaları gedəcək məktəbə 8-ci sinif uşağı Azərbaycan gəncimiz gəncə doğru gedir, gəncliyə doğru. Oturub baxacaq və deyəcək ki, biz harda yaşayırıq. Yəni, olmaz inşallah. Mənim əlimdən gələni edəcəm. İndi mən də başa düşmək lazımdır. Gör, mən nələr edirəm. 20 manatı vırıram məktubu, telegrama gedir, oradan da çırıb atır, zibil yeşilir. Kim? Kim? Daim yoxdur mən. Nə ola bizə dedin? Binəqədi rayon polis Daxili İşlər Nazirliyinin, Binəqədi rayon Bakı şəhəri, Binəqədi rayon polis idarəsinin, 5-ci polis bölməsinin rəisi hörmətli Cavid İsmailzadəyə təşəkkür edirəm. Görün, nə görürsən, qolu imzası var. İmzaya bak. 5-ci polis bölməsinin rəisinin imzasıdır. Sən zanır. Əbələ bak, gözəllik var. Cavid İsmailzadə, hörmətli rəisi. İki dəfə görmüşəm. Mən belə bir 5-6 dəqiqə diskussiya olur da, mən həm ictimai fəaliyyətim var axı. İnşallah görüşəcəm bir dəfə. Baxın, imzaya baxın sənizə. Məktubun imzasına baxın, həkim. Bu məktubu da icra edibdir. Binəqədi rayon polis idarəsinin, 5-ci polis bölməsinin deməli, dəyər verdiyim ən əsas da onun soyadına hörmətlə yanaşıram. Xoşum gəlir onun soyadına. Gör ki, soyadı belədir. Usubov. Təsəvvürsün, 5-ci polis bölməsində bizim sahə müvəkkilimizdir. Allah yolunu açıq eləsin. Allah Usubov kimi general olsun orada, maşallah olsun. Nə istəyirik? Allah can sağlığı versin. 102 qaynar xəttinə verdiyim məlumatla bağlı nə lazımdırsa qaydalara uyğun, onu mənə izah edibdir. Mən də demişəm ki, Allah sizi var eləsin. Yəni, məni qani edir, mən də deyiləm ki, sizə var olun. Yəni, Mərkəzi Seçki Komissiyası. Baxın, mənim bu boyda zamanın pulunu tökdüm, borca xərcə girdik, tökdüyü oraq seçki yoluna. Heç deputat seçilmək istəmirdi. Heç bizim ən axırda hesablayırlar, gətirirlər, verirlər, qol 88 anəsinə verirlər, ona verən olmadı ki, mən bunların seçkisinə bu Füzuli rayonunda bizimlə təkilmişəm. Onu görsəcəm, Mərkəzi Seçki Komissiyasında bu deyə, bu mənə İlqar Əlizadə istifa verib, həmən günü qaçıb gedəcəyir. Özünə də demişəm, əllərinə kapıların görüntünə görsədirsən, deyir yalan deyirsən. Bu nətər eləyə? Sözlə deysən, deyir yalan deysən. Faktla özün gətsən, yalan deysən. Axırda deysən, mən falşivi gəlib girmişəm, bu xəttə. Sən gətirmirsən, nə məni bura? Belə baxın. Başa düşdüyüz mən? Özləri bizi falşivi eləmək istəyirdilər, alınmadı. Amısını mən də çəkdim, çıxartdım özümə. Və burada xüsusən müraciət edirəm Azərbaycan Respublikasının Əmək və Yəni Sosial Müdafiə Naziri Hürmətli Sahil Babayevə və Azərbaycan Respublikasının Baş Prokuroru Hürmətli Kamran Əliyevə. Mənim bu qeyd edirəm, şikayətim nədən ibarət idi cənab prezidentə? Mən ta utanıram, cənab prezidentə mən müraciət etməklə bağlı utanıram, mən necə utanıram. Çünki elə bir şeylər edirlər son zamanlar, son aylar, adam dəhşətə gəlir. Deməli, Azərbaycan Respublikası Əmək və Sosial Müdafiə Nazirliyinin dayanaqlı və operativ sosial təminat agentliyinin dost iş mərkəzindən mənə məktub daxil olur. Məktub nə ilə bağlıdır? Azərbaycan Respublikasının prezidentinə ünvanladığınız 4.12.2019 tarixi müraciət dost iş mərkəzinə baxılmışdır. Cənab Prezident Ali Başkomandan İlham Heydəroğlu Əliyevə Füzuli rayonunda dost iş mərkəzinin sosial rayı aidi vəsaiti kartları yırtıcı həşəratlar Alaliyevin rəhbərliyinə darmadan dağıdırlar. Bununla bağlı ərizə yazıram, yoxlama gedir. Cənab Prezidentə yazıram. Allah var et.
Ama son zamanlar benim her şey dayanıb, gizlədim bəzi şeyleri. Orada kömək edin, ərzələri benim ümumidir, tək özüm üçün deyil, tək özüm üçün sizlerin dayınız, qovma qərəbələri edin. Daima deyim, nəzarətə vırsın, peçat vırsın, qırmızı peçat vırsın. Qırmızı peçat vırıldı, həmən adam nə istədi, aşağı qurumlarda eləyirdi. Yəni pulumu verir, adam ilgənli. Küstürürlər məni dövlətdən, cavabırlar, cavabırlar. Kim? Faşizm ideologiyasına xidmət edənlər. Tam bunlar. Azərbaycan Respublikası Prezidentinə ünvanladığı mərzədə Füzuli'nin nə baş verirdi? Onu birinci ay 2000 vətəndaş sosial müdafiəsi təminatı sayəsində şəffaflığın təmin olunmasına verdiyiniz dəstəyə görə təşəkkürümüzü bildiririk. Mənə deyirlər, ki, dost iş mərkəzi. Cənab Prezidentinə ünvanlamışam mərzəni kontrola götürülübdür. Gedib yoxlayıblar, hər şeyə bu da mənə təşəkkür edir, ki, dost iş mərkəzi cinayetkar şəbəkəni orada ifşa edir. Ayrılan vəsaiti necə dağıdırlar onu ifşa edir. Mənə deyir ki, onu birinci ay 2020-ci il tarixdə Füzuli rayonunda haqqı ödənilən ictimai işlərə təhkim edilmiş işçilərin fəaliyyətinin monitorik zamanı tərəfinizdən qeyd edilmiş pozuntu halları aşkar edilərək rəsmiləşdirilmiş və müvafiq qaydada qanunvericiyə uyğun tədbirlər görüləcəkdir. Xahiş edirik, nəzərə alasınız. Hava veriblər bunu mənə cavabın. 15-i yanvar 2020-ci ildə. Arkadaş, tədbir görüləcək. İndi mən də Salih Babayevdən deyirəm, xahiş edirəm. Hörmətli baş prokurorumuzdan xahiş edirəm. Heç olmasa bu barədə bizə dəstək durun. Qalan barədə dəstək yoxdur. Nəzarətə götürsə bu cinayətkar şəbəkəni həbs etməli. Cənab prezidentə demişəm, şikayət eləmişəm. Demişəm, bunu eləyirlər, bunu eləyirlər, bunu eləyirlər. Yazmışam. Gedib yoxlayıblar, tutublar. Kartlar tutuldu. Cənab prezident çıxışında demişdi, sosial kartlar. Bilsən nədir, çıxışına bax. İndi icra edin. Buyur. Mənə təşəkkür edir. Əmək və Sosial Müdafiə Nazirliyinin Dost İş Mərkəzi, deməli, Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Dost İş Mərkəzi. Agentliyi, böyük bilir, orada nazirdir kimi. Nazirliyin içində nazirdir. Əla, maşallah. Olsun. Biz də dəstəyik. Mənə də təşəkkür yollamışsınız. Sağ olun. Mən də qəbul edir. Cinayətkarların həbsinə bağlı prokurorluğa ünvanlanmır bu. Prokurorluq niyə nəzarətə götürmür bunu? Bu boyda milyonlarla vəsaiti yiyiblər ki. Füzulidən yedir bu sözlə. Niyə cənab prezidentə mənim verdiyim məruzə, ərzələr, elə məruzə, ictimai nəzarət, vətəndaş, vətənpərvər insan məruzə eləmədi, elə baş komandanı. Mən də məruzə ərzə vermişəm. Hə? Ərzə araşdırılı cənab prezidentə deyilibmi, məlumat verilibmi ərzənin nəticəsilə bağlı cinayətkar şəbəkə tutulub? Niyə bunlar cəzalanmayıb? Böyük Bəhmənli kəndənin icra nümayəndəsi, keçdi Bala Bəhmənli, getdiyiz nə qədər, horadiyiz, hər yer. Onun içində bələdiyələrdə, hamısı eyni adamlar, həkim, baş həkim. Bu boyda cinayətkar şəbəkəni niyə qorudunuz? Kimə görə? Cinayətkarları qoruyursunuz, biz də deyirik, bizə də deyirik ki, təşəkkür edirik, sağ olun, məlumat verdiniz, bizə getirik, tutduq. Onlara deyirik ki, narahat olmayın, oturun işləyin. A, belə diyalog yenə gəliblər, ya bunlar. Buyurun. Füzuli rayonu prokurorluğuna bağlı yenə də deyirəm, bir daha da təkrar edirəm. Azərbaycan Respublikasının baş prokurorunun ictimai icmasına şikayətim var. Şikayət edirəm. İctimai şuraya şikayət edirəm. Rəhbəriyyə telegrama vururuq, cavab verəndə yoxdur. Ərzələrimizi baş prokurora verdiyimiz ərzəni Füzuli rayonun prokuroruna yönəldirlər. Korrupsiyaya verdiyim, korrupsiyaya idarəsinin adını, rəisinin adına verdiyim ərzəni ünvanlayırlar Füzuli rayonunun prokurorluğuna. Gəlirsən korrupsiyaya, korrupsiya idarəsindən deyirlər ki, sizin ünvanlandığınız Azərbaycan Respublikasının baş prokurorluğunun yanında korrupsiya idarəsinin rəisinin adına ünvanladığınız ərzə bura yox. Ərzəni korrupsiya idarəsinin yanında poçt kutusuna atmışam. Onu baş gəlib götürüb aparıb verdim de baş prokurorluğu. Baş prokurorluqda bir nəfər var orada. Firuddin Cəbrayılov. Ay bu Firuddin müəllim məndən nə istəyirsən? Nə qədər deyirsən ki, yönəldirmişdi oraya yönəldir. Arkadaş,
Mən gönlə deyirəm. Firudin müəllim gönlə deyir. Yox, yox, bu şeydir. Dost iş mərkəzi. Qardaş, deyə alam. Vali Ələkbərov. Azərbaycan, deməli, vətəndaş Bayram Aziyev, Respublikan Başbuğuna daxil olmuş müraciət baxımınızı sizə göndərdir. Ay, qardaş, şikayət etdiyim adamı sizə yolladı. Hara yolladı? Demək, müraciətlərin baxılması idarəsinin rəisinin mavini, ədliyyə müşaviri Vali Ələkbərov. Vali Ələkbərov, ay, Vali müəllim. Buyur, ay, Vali müəllim. Allah, nə qədər Vali müəllim var, əstolun üstündə. Bunlarınla bağlı şikayətim niyə mənim ünvanlanmır korrupsiya idarəsinə? Eşidirsiniz məni? Niyə? Korrupsiya idarəsinin rəisinin adına gedən ərzəm Füzuli rayonunun prokurorunun adına gedir. Prokurora gedir. Prokuror da saymır. Heç adam yerinə də qoymur. Çünki prokuror o hazırda elə özü görür ki, cinayətkarlar hamısı buralardır. Cinayətkarları da yollayıblar yeni qadın kimi həbs eləməyə, cinayətkarları da həbs eləməyə gücü çatmır deyib. İxtiyarı yoxdur mu deyib. Rayonu prokuroru vətəndaşın verdiyi ərzəni, ümumi ərzəni dövlət sillərdir bəziləri. Rayonu prokuroru verir, rayon prokuroru da rayon prokuroru, onunla bağlı tədbir görməlidir. Onu aparıb ərzəni, onu edənin başçısına deməməlidir. Al. Bunlar bu neydirlər? Ara, Azərbaycan Facebook, mənim işlərimi görürəm. Əgər də pullar xəşlərim, yox bundan bağlı. Yoxsa bəzilər yuxarıda mənim üçün aşağı, burada mən bunların hamısının gedib gəlməyə, gedib gəlib bir şeyin danıza düşüb, mən nəticə almışam. Görürəm, pandemiya dövrünə zamanı batıb gedir, məlumat verir. Azərbaycan Respublikası Səhiyyə Naziri, Bakı Şəhəri, Baş Səhiyyə İdarəsi. Bakı Şəhəri, Binəqədir rayonu, Ceyhan Hacıbəyli 2850, adının bir nömrəli yataqxanası, Bayram Aziyevə, mənə gəlir. Siz Qobopark yaşayış kompleksində, yəni yaşayış, məcburi köçkünlərin Qobopark 1, 2, 3. Eşidirsiniz mi ara yolluyu? Səhiyyə Nazirinin Bakıqarın baş idarəsidir. Rəis mavini Məmməd Cəfərov deyir mənə. Sizin Qobopark yaşayış kompleksində yaradılmış tip məntəqəsi barədə Azərbaycan Səhiyyə Nazirinə ünvanlanmış ərzənizə baxılmışdır. Bildirir ki, qaldırdığınız məsələ yaxın günlərdə öz həllini tapacaqdır. Buyur, imzasına da baxın sən, sən elektronlu deş görsəmdir. Amma mənim qaldırdığım məsələ nədir? Qobopark yaşayış masifi 2-də hal-hazırda Şuşa şəhər panikliqası var. Şuşa şəhər panikliqası var Qobopark'da. Amma fəaliyyəti kimlərə edib bilinmir? Müraciət edirəm ki, bu boyda panikliqa var, bu bilinmir kimdir? Heç olmazsa bilinmirsin, deyirlər, düz deyirsiniz. Və bu boyda panikliqa var, Şuşa şəhər panikliqası. Harda Qobopark yaşayış masivində. Kimdir baş direktoru? Şuşa rayonu icra hakimiyyətinin bacısı Bayram Cəfərovun bacısı. Allah sizi xoşbaxt eləsin, Allah ömrünüzü uzun eləsin. Belə yaşamana bak, Şuşa adı altında. Maşallah olsun, Şuşa deyil, müzəffər ordu azad etdi xalqın beliyinə. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyindən gələn məktub. Buna qeyd edəcəm. Vergilərlə bağlı dəhşətli məktublara bizim əzələrimizə vergilər də baxmırlar. Sosial şəbəkədə canlı çəkib göstərdiyimiz ciddi faktları yerinə tutub çəkib göstərdiyimiz videoları fakt kimi əsaslandırmırlar. Niyə? Deyim bilirsin. İnqilab kisəsində o boyda avtoservisdə qanunsuzluqlarla bağlı məlumatlar vermişdir. Eşidirsinizmi məni? Gedirsiniz sonra. Məlumatlar vermişdir. Mən hal-hazırda sizinlə burada danışdığımı başqa adama danışıram. Bu Bayram Aziyev səhifəsində oturanlar bilməlidir ki, kimlərə mən deyirəm onu. Onu orada qeyd alıb sabahlar müsahibə verəcək. Roliklər gələcək. İqtisadiyyat Nazirliyi. O boyda fak vermişdi belgilə bağlı. Arxaları güclü oldu, gücləri çatmadı. Sahibkar mənə demişdi ki, get dövlətinə deyilsən, nə deyilsən, bizim dövlətin ərazisindən çıx. Aya, dövlətin ərazisi olan Azər Su Səhəmdar Cəmiyyətin balansında olan su idarəsinin Nəsimin rayonunun ərazisidir. Su idarəsinin avto orada olan böyük bir qarajı kimlərə məxsusdur? Kimlər oturub onun içində dövlətin əmlakı şəxsi ediblər? Adını da deyirlər ki,
Bura bizim üçün dövlətdir. Burada bizim qayın. Vergidən yayınma kök. Mahinasiyalar. Açdım dedim. Sahibkar, hörmətli aparat rəhbəri. İqtisadiyyat Nazirliyindən mənə deyirlər ki, sizin Səhiyyə Nazirliyinin Azərbaycan Respublikası Mərkəzi Seçki Kabinə Füzuli Rayon İcra Hakimiyyətindən göndərmişdir. İqtisadiyyatımızı dağıdanlar, həşəratlarla bağlı İqtisadiyyat Nazirimiz hörmətli Mikail Zabbarova bəzələri ünvanlayıram ki, ciddi məlumatlar verirlər. Onlar da deyir ki, vermişik onlara. Həqiqətən milyon apar, yap nalis qeydirlər. Görürsünüz, mənlə danışdım. Hesablama Palatası, hələ də cavab vermiyibdir. Deməli, Hesablama Palatasını Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə Dövlət Maliyyə Nəzarət Xidmətinin rəisi cənab Xəqani Rızayev. Bakı şəhər Binəqədi rayonu Ceyhan Hacıbəyli küçəsi 156-nın 1 saniyə yataqxanası 309 otağında məskunlaşan Füzuli rayonundan olan məcburi köçkün Hacıyev Bayram Nazimoğlu müraciətin baxılmasını barədə. Azərbaycan Respublikasının Hesablama Palatasına Füzuli rayonundan olan məcburi köçkün Hacıyev Bayram Nazimoğlu tərəfindən daxil olmuş şikayət ərizəsi vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikası Qanunun 7.10-cu maddəsinin tələblərinə uyğun olaraq baxılması üçün sizə göndərilir. Nəticəsi barədə Hesablama Palatası və şikayətçiyə məlumat təqdim edilməsi xahiş edir. Qoşma 7 vərəqə. Polnu fakt cinayət yollamışdım. Maliyyə Nazirliyinin, Azərbaycan Respublikası Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarət Xidmətinin rəisi cənab Xəqani Rzayev 21 fevral 2020-ci ildə Hesablama Palatasından gələn mənə məktubə hələ cavab vermiş. Büdcəni dağıdanlar yerlərində qorunub saxlanılır, arxa duranlar da məlum məsələdir. Burada xüsusi mən indi hal-hazırda Nazirlər Kabinetini Nazirlər Kabineti, humanitar sosial şöbə var, nə bilim hüquq şöbə var, orada şöbələr var. Onların fəaliyyəti ilə bağlı onlardan mən çox narazıyam. Hal-hazırda mən narazıyam. Qabaqlar çox gözəl idi. Noruz Məmmədovun vaxtında. İndi hal-hazırda Noruz Məmmədov mənim hal-hazırda komendant olduğum Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasının komendant olduğum Azərbaycan Dillər Universitetində proyektor işləyir. Noruz Məmmədov baş nazir. İndi orada mənim özə proyektorum da təsəvvürcə ona Noruz Məmmədova nə qədər şikayət vermişdi. Ancaq xüsusi bunu qeyd edirəm. Nazirlər Kabinetində Musa Ələkbər, Humanitar Sosial Sosial Məsələlər Şöbəsinin müdürü Musa Ələkbər olan mən bir dəfə görüşdüm qəbulda. O mənə bildi ki, mən nə iş görürəm və sədaqətliyəm, getdiyim yola. Və mənim bütün ünvanladığım əzələri kontrola. Buyur, bax, ancaq fikir verirsiniz. Bax, Nazirlər Kabinetində, bax, fikir verir, Nazirlər Kabinetində, Nazirlər Kabinetində, dəstək gəlibdir. Adiyyəti üzrə falan kodlaşdırmış. İndi heç cavab da verən yoxdur. Heç cavab da verən yoxdur. Əli müəllimin adına ciddi faktlar əsasında yolladığımız ərizələr Füzuli rayonundan bağlı, başqa yerlə bağlı gör, biz yolladığımız faktlar oxunmur və heç bizə cavab da verilmir, heç bizə adam yerinə də qoymur. Sosial şəbəkədə də deyilir ki, danışır mən, dəli də danışır. Bizə dəli deyil. Ulu Öndər Heydər Əliyevin siyasi kursundan yaşayıb gedən vətəndaşa deyirlər ki, dəli. Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin Baş İctimai Təhlükəsizlik İdarəsi, hörmətli Bayram Aziyevə, Bakı şəhəri Üzeyir Hacıbəyov, Ceyhun Hacıbəyov, Hacıbəyli küçəsi, ünvanı da fikir verirsiniz, mətbə. Bakı şəhəri Ceyhun Hacıbəyli küçəsi 150 ünvanında yaşayandır. Hacıbəyov yazıb, Daxili İşlər Nazirinin Baş İctimai Təhlükəsizlik İdarəsindən gəlib mətbə. Hörmətlə rəis mabini yazıb mənə. Ceyhun Hacıbəyli küçəsi Hacıbəyovdur, küçəsi 150 ünvanında yaşayan, əqədə 150 ünvanında yaşayan hansı binada yaşayıram mən, yataqanada yaşayıram. Nə yazmışam? Hörmətli Bayram Nazimoğlu. Bax, maşallah. Görək, sözə bax. Fikir verirsiniz. Hörmətli Bayram Nazimoğlu. Bəyəndisi. Azərbaycan Respublikası Prezident Administrasiyasına ünvanlanmış müraciətini araşdırıb müvafiq tədbirlərinin görülməsi üçün Füzuli rayonunun polis şöbəsinə göndərilmişdir. Mən demişəm ki, mənim təhlükəsizliyimə təminat verin, Füzuli rayonundan məni vuracaqlar. Oradan qaçıb gəlirəm bura. Bunlar mənim ərizəmin yolunu. Bura cənab prezidentin köməkçisi deyirəm. Bunu mənə götürməyə əvəzinə yollayırlar Füzuli rayonu. Füzuli rayonu da oradan mənə yollayır ki, sən niyə rayon sakinliyindən çıxırsan? Deyirəm bu işlərə, bu cinayətkarlar qalıb burada. Deyir ki, sən qoşulma onlara. Sən niyəsən, sən də gəl qoşub bunların sırasına bunlarla gel. Bə gedərəm mən bunlarla.
Abdullah da ben nara giydim. Bunlar beni zehirli öldürecekler yolda. Yani Vapur böyle de kalır. İndi Gedram aeroporta konağımız geldi inşallah. Ben buradan Vergiler Nazirliğinin en esas İqtisadiyyat Nazirliğinin Dövlət Verginin Bakı Şehirçisi sahibkarlı iş baş idarəsi. Bunlarla bağlı ve icbari tipi sırada. Benim gördüğüm işte, bak dövüşürəm. Bak görürsünüz. Bunlar məktublardır. Bunlar elə belə şeyler de öyle. Bunlar benim problemim de öyle. Benim burada iki tane özümün problemimle bağlı müraciət edilirim. Hamısını əldə edirəm. Ama mən deyirəm ki, mən demirəm ha. Özüm özümə deyirəm və buradakı jurnalistə deyirəm. Deyirəm, burada mən görürüm. Biz birlikdə güclüyük. Şuarı altında biz getdiyimiz yerdə bu ədalətsizliyi edənlər olmamalıdır. Çünki ədalətli yol bizi işıqlı gələcəyə var. Əbəd olaraq. Müzəffəq xalq kimi. Özə bunlar da gəlir. Cənab Prezident Ali Başkomandan İlham Heydər oğlu Əliyevin siyasi kursuna xəyanət edirlər. Və burada xüsusən Binəqədi rayonunun mənzil istismar sahəsinin rəhbərliyinin ədalətsizliyi barədə bir qısa məlumatı da deyirəm, onunla da çıxıb gedirəm. Və inşallah canlı yayınlar açıb deyəcəyim. Sağ olun, indi onu mən tapa bilmirəm. Gedirik biz aeroporta Allahın köməkliyinə İşimizi görə tutaraq, bu da mənə Azərbaycan Respublikasının baş prokurorunun birinci muavini, hörmətli, üçüncü dərəcəli dövlət ədliyyə müşaviri Elçin Məmmədovdan gələn imzasına bak, görsün nə gözəldir. Baş prokurorunun birinci muavini Elçin Məmmədov. Azərbaycan Respublikasının baş prokurorunun birinci muavini Elçin Məmmədov. Allah var eləsin. Bakı şəhər Binəqədi rayon Hacı Bəyli küçəsi 150 Dillər Universitetinin yataqxanasında yaşayan Bayram Hacıyev Dillər Universitetinin hörmətli Azərbaycan Respublikasının baş prokurorunun birinci müavini Elçin Məmmədov hörmətli Elçin müəllim. Deməli belə gedir. Bakı şəhər Binəqədi rayonu Ceyhun Hacı Bəyli 150 Azərbaycan dillər yox Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası otaq 309'da məcburi köçkün kimi yaşayan Hacıyev Bayram Nazimoğlu. Ama burada belə yazılır ki, ben ünvanlarımı elə yazıram. Bakı şəhəri, Binəqədi rayonu, Hacı Bəyli küçəsi 150. Dillər Universitetinin yataqxanasında yaşayan. Dillər Universitetinin yataqxanasında Elçin müəllim 30 illi bizim qanımızı içirdi. Erməni faşizm ideologiyasına xidmət edən Qaçqın Komun sədri. Ondan sonra Milli Elmlər Akademiyasının prezidenti uzun illər prezident aparatın əlində həşəratlarla bir yerdə saxlayaraq Ulu Öndər Heydər Əliyevin və Cənab Prezident Ali Başkomandan Müzəffər Azərbaycan xalqının qəhrəman oğlu və şanlı Azərbaycan xalqının lideri İlham Heydər oğlu Əliyevin siyasi kurumuna xəyanət edərək dövlətimizin içində dövlət yaratmışdır gizli şəkildə həşəratlar ciddi faktlarda məndə. Hörmətli Elçin Məmmədovdan xahiş edirəm ki, məni bircə saatlik qəbul eləsin, görəcək, ya da mənim baş prokurorluğa ünvanladığım ərzələrin araşdırma çıxasına görsünlər ki, hanı, heç nə yoxdur. Amma onu bilsinlər ki, mən yenə də Azərbaycan hüququna güvənirəm, hüquq mühafizə orqanlarının rəhbərliyinin həqiqətən də ədalətsiz insanlarla bağlı sərt şəkildə mübarizə aparmaqlarına inanıram və onları dəstəkləyirəm, xahiş edirəm, biz də dəstəkləyirik. Və prezident aparatından da bir daha da Süleyman İsmailov hörmət elədiyim insan Naxçıvan Azərbaycanın qədim torpağıdır, ulu torpağıdır. Bu Öndər Heydər Əliyevin doğulduğu bir yurd, yaşadığı bir yurd xalqın yurdudur. Biz hamımız bilik və xaş edir ərzələrimi nəzarətə götürür. Qırmızı pesat vurmasanız da biz olmasın yaşılım vurur. Başqa rəngim vurur. Ərzələrimizdə dəstək verdiyimiz harada gördüyümüz cinayət faktlarını yazanda bizi onların qarşısında əydirməyin ki onlar bizə desin ki görürsünüz
pulumuz var, her şeyimizi edelim. Sağ olun, öpürüm sizi. Bize de daha ideal edelim. Allah kibar edersin. Biz doğma olmasak da ama biz Azerbaycanlıyız. Sağ olun.